Bu haqsızlıqlara nə qədər səza oluq, nə qədər biganə yanaşacağıq və bu şeylər getdikcə artmağa davam eləyəcək. O cümlədən Əzəmə Salayevin həbsinə birlikdə olaraq etiraz aksiyası keçirməliyik və onun sına azadlıq tələb etməliyik. Azərbaycan Xalq Cəfəsí partiyası üzvü Əlzamin Salayev 17-də günorta saatlarında Садан şəhərindəki mərkəzi parkda etiraz aksiyası keçirərkən Facebook hesabından canlı yayım açıb. O bildirib ki, oğlu Oktay Salayevin avtomobilinə xeyli vaxtdır oğurluq olub, lakin cinayət müstəvacindir. Etiraz aksiyası keçirən Əlzamin Salayev həbs edildi. Садан rayon məhkəməsində onun haqqında inzibati xətalar məcəlləsinin 535.1 Polisin qanuni tələbinə tabe olmamaq maddəsi ilə 30 sutkalıq həbs qərarı çıxarılıb. Kanalımıza müraciət edən Süphən Qazım Həbs qərarının ədalətsiz olduğunu qənayitindədir. O təkcə şəxsi üçün deyil, Azərbaycan xalqı üçün də mübarizə aparan Salayevin hazırki vəziyyətinə biqanə yanaşmaməğın lazım gəldiyini bildirib və bütün siyasi məhbuslara azadlıq tələb edib. Azərbaycan Xalq Cəfəsi Partiyasının Salyan şöbəsinin sədri Əzamin Salayev şərhənələrə inzibati qaydada 30 sutka həbs olundu. Həbsinin də ən başlıca səbəblərindən biri Salyan rayon icra hakimiyyətinin qarşısında açıq nəfərlə riyaksiya keçitdi. Heydər Əliyevin büddün orada etiraz hey, azm bildirdi. Öz oğlunun maşinəsindən oğurlanmış zinət əşyalarını tələb elədi. O ki, polis tərəfindən oğurlanmış. Və uşaq pulunu tələb elədi. Xalqının haqqını tələb elədi. Və onun çündə telefonunu da əlindən alındı. Şəhrlənərəydə 30 sutkada inzibati qaydada həbs olundu. Və biz bu şeyə bir cəhətdən yanaşmamalıyıq. Çünki orda tək öz övladı üçün deyil. Bütün xalq üçün. Bütün vətən övladları üçün öz çıxışını elədi. Facebook-una da baxış keçirirəm, görürəm ki, çox şeyləri də silinib. Özün videoları, çıxış elədik videoları prezidentə qarşı, ondan sonra rayon polis şöbəsinə qarşı. Onun üçün də biz bu şeyə bir yandan yanaşmamalıyıq. Çünki biz Bu haqsızlıqlara nə qədər şah lazım, nə qədər bir cana yanaşacağıq və bu şeylər getdikcə artmağa davam eləyəcək. Onun üçün də Əzəmə Salayevin həbsinə birlikdə olaraq etiraz aksiyası keçirməliyik və onun sına azadlıq tələb etməliyik, çünki azadlıq onun haqqıdır. Günahsız yerə 1 il 9 ay zaten gedib o həbs olundu, ağır işkəncələr gördü. Onun zaten əziblər, döyüblər ağır işgəncələrdən keçib. Və biz qoymuyoruq ki, o insan yenə də quldur məmurlar tərəfindən, quldur bölmələr tərəfindən yenə də ağır işgənclərdən keçsin. Əzəmən Salayevə, və onun timsalında olan bütün siyasi məhbuslara da azadlıq tələb edirəm. İnşallah azadlığı da alacaq. İnşallah xalqımız da bir olmalıdır, ayağa qalxmalıdır və qısa zamanda biz öz azadlığımızı tələb etməliyik, almalıyıq.